artıq çatdıq zooparka. Açığı deyim sizə, köhnə zooparkdır. Hələ təmir zad gedməyib, indi biraz pis çıxmasın. Orada içəridə ola bilərdi müasir tələbləri cavab verməsin, amma gəlin də köhnə zooparkdır. Burada da kassadır, ödəniş eləyib gedəcəyik içəri. Pulumuzu indi ödədik. Deməli, biletin biri gəldi, 2 manata çıxdı. 2 nəfər dostum da qardaşım yanındadır. Ona da ödədik. 4 manat boşum verdik. Qəşəngdir. Belə bilmirəm, xaricdə zaddı necədir? Dəqiq bilmirəm. Amma burada Bakıda 2 manatdır. Burada indi balıqlar var, deyəsən, akvariumdur burada içəridə. Belə ərazisi var. İndi gəp heyvanlara baxacaq, görək. Burada belə köhnə üslubdadır. Düz indi deyiblər təmir eləyəcəklər. Qəşəng bir dənə ərazi də zoopark olacaq indi burada, amma burada görək nə heyvanlarıdır. Nədir belə? Quşlardır bu. Nə quşudur görəsən bu, Anur? Bilmirəm. Görə bir kletkanın arxasındadır. Burada yenə də heyvanlar var, bala. Keyfləri heç kökdür. Məsələn, qanları qaradır. Bu hissiyə baxaq. Deyəsən, yaxşı baxmırlar bu heyvanlara. O keçidir də. Dağ keçisi nə xoş. Dağ keçisi də ona, ha? Burada şaxta da var. Bunlar. Tovuz quşları var burada. Bilmirəm, çəkə bilərsən. Düşürük aşağı. Ərazi o qədər də böyük ərazidir, sizə deyim. Burada da gördüyünüz kimi dəvə quşudur. Avstraliya dəvə quşusu. Deyəsən, elə Avstraliyadan gətiriblər, yəni bilmirəm, dəqiq oradan gəlib. Amma onun keyfi kökdür deyəsən. O birilərin biləsə qanları qara idi. Qəşəng heyvandır. Bir də nədir deyəsən burada? Dəqiq bilmirəm, daha yoxdur. Biz deyəsən fırlanırıq, o biri tərəfdən gəldik. Biri də var burada. Dəvə quşlardır. İki dənədir. Pletikada iki dənə qoyulur. Burada iki dənə də var. Çoxdur, dəvə quşu çoxdur. Baxaq görək, burada nə var? Ceyranlardır. Burada artıq qeyd olunub burada. Hansı heyvanlardır? Heyvanlara deməli, yemləndirməyin və hissləndirməyin. Bu qanunlara tələb olmalıdır. Ceyrandır. Ceyrandır da bu. Ceyranımızdır. Gözəl heyvandır. Burada qartallar da var. Deməli. Kletkası biraz pisdir. Burada tam görmək olmur. Video çəkəndə ayaq, ağ quyruq, dəniz qartalı. Bütün məlumat var burada qartal haqqında. Bir də ki, bu heyvanlara yemək nə görə dedim, vermək olmaz. Bilmək olmaz da kim nə gətirir. Xəstələnə bilərlər heyvanlar, ona görə cazə yoxdur.
Burada diyorsun ayı olmalı diye. Ne? Alpak da bu. Pakos. Ne hayvandı? Alpak değiller de bizim Azerbaycan dilinde de kayıt olmuş. Amerikandı. Uzaqdadı, biraz yaxın olsaydı. Qabağdan eləyim bunu. Qəşəng heyvandı. Deyəsən bir dənədir, yoxsa iki dənədir? Bilmirəm. İki dənədir, iki dənədir. Burada gənə də heyvanlar var. Burada at, maliyyəti var. Atlar var burada. Deməli heyvanlar, bu heç. Atlardı. Bunlar yoldum burada. Yaxşı yoldan. Qəşəng şeylər, quşlar. Bunlar da at da. Burada at da var. Camış. Gözəl heyvanlardır. Bunlar nə sayılır? Bir dağ keçisi. Dağ keçisidir, hə. Dağ keçisi deyirəm, dağ maralı. Bəs bu nədir? Bu maraldır. Yoxsa maraldır? Maral oxşur. Gel gel devam yolla. Ama adı yazılı burada. Ya dedim ki tam təmir olunmayıb zoopark. İnşallah buranda təmir olunacaq. Buradan düz aşağıya kimi gedir. Oh, bunlar canavardı deyəsən. Canavarlar da. Bakı yox, Bakı yox, rayon canavar. Cinsi yupus. Yupusu? Bunlar da böyle şeydir de, vəhşi gedir ha, sayılır. Atı belə yiyir o. Nəsə əsəb edirlər bilmirlər. Ha bu da canavar sayılır. O artıq nə canavardır bu? Bu da yupus. Yupusdur. Burası kökdür deyəsən onlardan. Yoxsa ora gedirlər. Dərbə var orada, ha, qabaqda. Burada tülküdür. Gördüğünüz gibi. Şimdi gelirik kabağda. Burada dəvəmiz var. Çox sakit durub, əsəbi də. Canavarlar biraz ora bura qaçırdı. Dəvəti. Əslində həcdə şey dəvə kəsir. Mən birinci dəfə də düşürəm dəvəti. Dəvə tuta bilməmsən çoraqda. Şahballarını deyib yaman böyük dəvədir. Orada 2 dənə də var qabaqda. Gördüyünüz kimi. Çalışaram buradan çəkim. Tam görünmür. 2 dənə də var.
oturub özləri üçün istirahat eləyirlər. Dincəlirlər. Gəl, gedik o yana bax. Bunlar artıq meymundur, gördüyünüz kimi. Makaka, Arezus. Şeyinə oxşuyur qüdrətin oldu. Nəsə qanı qaradı. Panga borcu. Makaka, Arezus. Bu harı Afrika meymunudur, yoxsa? Bu da bizim ayımızdır. Qəşəng ayıdır. Yaxınlaşmaq olmaz əslinə qalsa. Burada elə qoymurlar. İcazə yoxdur. Verirlər də, su zad verirlər də o deyəcək. Amma şərait qəşəng olsa, misal üçün, təmir zad eləsələr, qəşəng olar. Bir dənə ədi deyəsəm, olsa. İki dənə. Bir dənə ayı var. Burada bir ayı var, yatıb. Dincəlir özü üçün. Özü rahatlanıb, uzanıb yatır. Bu istidə daha kim yatmaz. Özü üçün əməli başı dincəlir. Gördünüz ki, meymundur. Harası qaçır. İndi hal-hazırda pələng ona yerləyib. O bir tərəfdən görünəcək pələng. Dincəlir deyəsən pələng. Kretkanın arxasında da heç görünmür belə. Elə yerdə durub ki, burdan tam görmək olmur. Ya da burdan görmək olur. Bu da vəhşidir ya, ona. Sanki belə uzandı ki. Yəni də qəşən heyvan var. Qonur ayısıdır. Qonur ayısı yazılır. Qəşən ayıdır, hə? O keyfi kökdür. Ora-bura qaçır, fırlanır. Bizi gördü, qaçdı. Oynayan aylar. Hə. Burada bir dənə də heyvan var. Adı nə gedir bunun? Qəşəng heyvandır. Özü çatırıb dincəlir. Heç kimdən işi yoxdur. Mama, dostlar, indi geyirik akvariuma. Daha çıxdıq, zooparkdıq. Demək olar ki, tam olaraq gəzdik. Yenə çıxaq akvarium görək. Bizdən böyük akvarium deyir, balaca akvariumdur. Orada. Yandı. Hə. Pardon, o yandı. Yox. Bəs bura nədir belə? Ya akvarium. Maşallah. İşte bu şu. Probuz üçün dincəlir. Tuguşov. Burada indi gəldik. Arxı tapdıq krokodil. Buna timsah deyirlər. Timsah. Boydadır. Boyda timsahdır. O təkdir ama bir dənə deyil. Təkdir deyəsən. Yox da olur. Bir dənə deyil. Onun şəkilini çəkən abi. Ramon timsahdır ya.
Burada bir tane papagaydı. Tutu kuşu da bu. Papagay değil mi la? Tutu kuşu. Biz şimdi taslarında akvaryumdayız. Balaca akvaryumdur. Mini akvaryum deyirlər bunlara. Burada balıqlar var gördüğünüz kimi. Yok var balıqlar. Onlar. Burada böyle bir balık da var. Adını bilmiyorum ne diye. Böyle satırlar lan. Akvaryum olsun mu? Al akvaryum atı ya da. Akvaryum için at balıklar. Her növ var ama bırakma olmaz, onlar olmaz. Var balık fişi. Yani burada bakan aktarım yok ama pazarda var. Ne boydadır az mıydı onun? Evet. Ölçüsü. Ha. Bunu geçen balıklarda gördüğünüz gibi cür ve cür növ balıklarda. Belə bir balıqlar da var. Bu nə balıq sayılır ana? Bu qara. Al qəşən balıq deyib. Hə. Çamanda var idi bu. Ha, bunlar da qəşəngdir. Baba bax. Həmin balığa oxşuyur amma. Gördüğünüz gibi bir bacı balıklardır. Her türlü balık var ama düz balaca akvaryumdur, büyüdü. Şey, şeyi çektim. Ha, onları çektim, çektim. Spağını. Spağını yok, çekmemiş onu. Burada da böyle bir balıklar var, yaşayan balıklardır. Burada da böyle balıklar var, görürsünüz. Tıspağlar kül dalısı var. Tıspağlar da. Güzel tıspağlar da, balaca balaları da bu. Böyle, ben zor mağaza yoktu. Şey mağazası var, zoo mağazası. Hı. Orada satılmır da tıspağa. Zoo'da pahalı gelir. Artık biz zooparkı tərk elədik. Düzdür, indi deyimsə, maraqlı təmir olunmayıb. Köyünə üslubdadır. Geniş də öyle yani ki. Amma ki, indi istəyirlər təzə bir zoopark tiksinlər. Orada artık heyvanlar da çox olacaq, təmiri qəşəng olacaq. Ona görə... Yaxşı olacaq inşallah. Yaxşı zoopark tikəcəklər.